Salam hörmətli izləyicilər, biologiya sevərlər. Sizinlə biologiyadan növbəti sınağın izahı ilə qarşınızdayıq. İzaha başlamamızdan ilk öncə bu cür videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza dəstək məqsədi ilə abunə olmağı və bəyənməyi unutmayın. Digər diaqrama aid etmək olar. Bura diqqətlə baxsaq, burada sadəcə yanlığıdır. Əgər mürəkkəb olsaydı, burada 2 dənə xətt olmalıydı. Və burada bu erkəkçiklər, bu dişicik, erkəkçik və dişicik varsa da iki cinsli çiçək, deməli sadəcə yanlı iki cinsli çiçəkdir. Eyni sayda yarpağa malik olan oleander, gecikən və alma azovunda olan buğumlarının sayı müqayisə edin. Deməli oleander topa düzülüşə aiddir. Gecikən qarşı-qarşıya, alma isə növbəli. Ona görə də ən çox almada olacaq növbəli düzülüşdə bulunmaların sayı çox olacaq. Ondan sonra gəlir qarşı-qarşıya, sonra isə topa düzülüş. A böyükdür G-dən. A böyükdür G-dən, o da böyükdür. Bu da D variantına uyğun gəlir. Şəkildə müxtəlif quşların dimdik formaları göstərilmişdir. Hansı quşun ornitofiliyada, yəni quşlarla çarpaz tozlanmada iştirak edə bilmə ehtimalı daha çoxdur. Burada dimdiyi nazik və uzun quşlar. Dimdiyi nazik uzun quşda isə 5-də göstərilir. Bu da D variantına uyğun gəlir. Şəkilə əsasən uyğunluğu müəyyən edin. Diqqətlə baxsaq, görəsiniz ki, burada bir dişiciyi olan çiçəkdən yaranıb. Bir dişiciyi olan sadə çiçəkdən yaranan bu bitkidir. Burada isə bir çiçəkdə çoxlu dişiciyi olan çiçəkdən yaranır. Bir çiçəkdə çoxlu dişiciyi olan çiçəkdən yarananda isə buna aiddir moruq. Burada isə çiçək qrupundan əmələ gəlir. Çiçək qrupundan da əmələ gələnsə ananasdır. Deməli, bu da A variantına uyğun gəlmiş olacaqdır. 4-cü sualda düzgün cavabı seçin. Reproduktiv hissə çiçək yanlığı əmələ gətirin. Çiçək yanlığını əmələ gətirən hissə 3-cü kasa yarpaqlardır. 4-cü ləçəkdir. 3-4 çiçək yanlığını yaradır. C variantına baxaq. Reproduktiv hissəsi isə bunun yadınıza saxlayın, erkəkçik və dişiciyidir. Deməli, 2 yumurtalıq da 5 ağızcıqdır. 1 isə erkəkçik tozluğudur. Bu da C variantına uyğun gəlmiş olacaqdır. Növbəti sualımızın izahına baxaq. Burada bizə nə soruşur? Toxumla çoxalan bitkidir, lakin meyvə əmələ gətirmir. Söhbət toxumla çoxalıb və meyvə əmələ gətirmirsə, bu örtülü toxumlu bitkilərdən, burada çılpaq toxumlu bitkiyə aiddir. Çılpaq toxumlu bitkinin nümayəndəsi ardıcdır. Qızın həyat dövriyyəsinin hansı rəqəmlə bilavasitə spordan inkişaf edir? Yadınızda saxlayın ki, qızın həyat dövründə spordan qızın ilk cücərçisi inkişaf edir. Bu da 3-cüdə göstərilib. Kökümsalla çoxalan bitki soğanaqla bir çayır inçiyi B variantına göstərilib. Şəkildə zoğda yarpaq buğum arası saylarının cəmini isə 1, 2, 3, 4, 5, 6, 7. 2 dənə 7 olacaq. 14 dənə yarpağı olacaq. Bax, bir dənə buğumu olacaq. Buğum arası olacaq. 2 dənə də buğumu, o da eləyəcək cəmi 17. Bu da qarğagözlü bitkisinə aiddir. Kökü torpaqda olan bitkinin T şəklində kəsi yaparlar. Sonra bu hissəyə tumurcuq birləşdirilir. Söhbət vegetata çoxalmanın hansı növündən gedir? Burada göz calağından gedir. Sinif kitabınıza bu haqda geniş məlumat verilib. Qrafikdə azotun bitkinin böyüməsinə təsiri əksi olmuşdur. Səhv fikri seçin. Diqqətlə baxsaq görəcəksiniz ki, bitkinin vegetativ hissəsi geniş inkişaf etmişdir. Digər bitkinin azot torpağa bərkidən orqan vasitəsilə, yəni kökü vasitəsilə düzdür. Bu yaratmasında mühüm rol oynayır. Bəli, düzdür. Azot əsasən xeyr, azot vegetativ orqanların inkişafını sürətləndirir. Toxumunu öz-özünə yayan bitkilər, deməli 1, 2 dənə öz-özünə toxumunu yayan bitkilər vardır. Külək vasitəsilə 1, 2, 3 dənəsi külək, heyvanla ikisi, su ilə isə biri olacaq. Bu da A variantına uyğun gəlmiş olacaq. 13-cü sualımıza deyir ki, mikroskopun böyütmə dərəcəsi hansı hissələr vasitəsilə təyin edilir? Yadınıza saxlayın ki, mikroskopun böyütmə dərəcəsi onun okulyar və obyektivin üzərində yazılan rəqəmi bir-birinə vurmaqla müəyyən edilir. Bir rəqəmi ilə yazılan hissə okulyardır, bu hissə obyektivdir. 3-nə yazılır. Ona görə də 1 ilə 3-ü götürmüş oluruq. Şəkildə canlının hansı əsas xüsusiyyət əks olunub? Bax, günəş işığına qarşı
Bu tərəfdə də bu tərəfə günəş gəlir bu tərəfə, bitki bu tərəfə. Günəş bu tərəfdən çıxanda bitki bu hissəsi. Nədir bu? Canlı xarici qıcığı. Yəni günəş işığına qarşı qıcıqlanma qabiliyyəti əks olunur. Şəkildəki meyvə tipinin əmələ gəlməsinin səbəbi. Meyvə tipinin bir çiçəkdə çoxlu dişiciyin olması nəticəsində olmuş olur. Bu da birdən çox dişiciyin olması Y variantında verilib. Toxumda ehtiyat qida maddələri endospermə toplanan bitki. Toxumda qida maddələri endospermə toplanan bitkilər birləpəli bitkilərdir. Birləpəli bitkilərə aiddir buğda, soğan, qaymaq çiçəyi, bu da B variantından uyğun gəlir. Şaftalı meyvəsini hansı yumurtacıqdan, hansı isə yumurtaqdan yadınıza saxlayın ki, toxum hissəsi, bu birinci ilə verilən toxumdur. Toxum hissəsi yaranır yumurtacıqdan, meyvə hissəsi yaranır yumurtalıqdan. Bu toxumun qabığı bu çəyirdə meyvə yanlığın daxili daşlaşmış qatıdır. Bu ətli qatıdır, bu da dəricidir. Ona görə də 2, 3, 4 yaranacaq yumurtalıqdan. Bu da C variantına uyğun gəlir. Hansı qabda noxud toxumları cücərəcək? Yadınızda saxlayın, toxumun cücərməsi üçün əsas sağlam rüşeym olmalıdır, temperatur olmalıdır və rütubət olmalıdır. Birincisi cücərəcək, çünki sağlam rüşeym, rütubət və temperatur var. Yəni birinci cücərəcək. İkincisi isə rütubət yoxdur deyə cücərməyəcək. Üçüncüsündə isə temperatur yoxdur, yoxdur, amma rütubət var, temperatur ilə. Dördüncüsündə də eyni qayda ilə temperatur yoxdur deyə cücərməyəcək. Həm də üçüncüsündə havada çatışma olmur. Deməli 18 olacaq. Yalnız bir D variantına uyğun gəlmiş olur. Növbəti izahını. Deyirik ki, çox toxumlu sadə meyvə olur. Deməli, çox toxumlu sadə meyvəyə qarağatı göstərə bilərik. Gamovetit nəsil üstünlük təşkil edir. Ümumiyyətlə, yadınızda saxlayın ki, mamırlarda gamovetit nəsil üstünlük təşkil edir. Gamovetit nədir? Gametlərin birləşməsi nəticəsində üzərində gametlər inkişaf edən nəsildir. Yarpaqlarda həm fotosintez, həm də sporun əmələ gəlməsində iştirak edir. Qıcıların yarpaqları həm fotosintezdə, həm də sporun əmələ gəlməsində iştirak edir. Günəbaxan həyat dövriyəsinin hansı mərhələsinə aid ifadə səhvdir? Deməli, mayalanma 7. Ola bilər, çiçək varsa, bunda mayalanma baş verəcək. Tozlanma 7, bəli, çiçək varsa, tozlanma da ola bilər. Toxumun cücərməsi 2, bəli. Ləpələrin çıxması 3, bəli. Əlavə kökün inkişafı 2, xeyr. Burada əlavə kök inkişafı 2-də çıxmır. Hələ gördüyünüz kimi torpağın altında da əlavə köklər inkişaf etməyib. Bakteriyalar şəkildəki prosesdə nə baş verir? Diqqətlə baxsaz, bakteriyada şəkildəki prosesdə əlverişsiz şərait var. Bu əlverişsiz şəraitdə neyinir? Spor halına keçir. Verilən Venn diaqramı X aşağıdakılardan hansı ola bilər? Qaymaq çiçəyi, bir də buğda. Endosperm ehtiyat qida maddələri toplanması, bu X-in yerinə yaza bilərik. Həm qaymaq çiçəyidir, həm də buğda endospermdə ehtiyat qida maddəsi toplayır. Verilənlər diaqramda X aşağıda hansı ola bilməz? Bilməz. Bakteriya, heyvan hüceyrəsi. Bakteriyada hüceyrə divarı olmaz. Çünki bakteriyada hüceyrə divarıdır. Heyvanın hüceyrəsində qlikokoleksdir. Qalan məsələn plazmatik membran hər ikisində var, ribosom hər ikisində var, sitoplazma bu da hər ikisində ola bilər. Ona görə də buna götürürük. Bu qədər diqqətinizə görə sağ olun. Bəyənməyi və kanalımıza abunə olmayı unutmayın.